Salam dəyərli müəllimlər. Deməli, bloklara aid maraqlı bir məsələ sizlə paylaşmaq istəyirəm. Deməli, məsələ necədir? Görürsən bu tipli suallarda bir görürsən müəllim deyir ki, niyə görə biz bunu proyeksiya ayırıb və proyeksiya ilə getmirik? Yəni yadda saxlamaq lazımdır. Bu tipli suallarda birinci, hələ proyeksiya ayırmamışdan birinci qüvvəni paylaşdırırsan o iplərin üzərinə. Sonra proyeksiyaları ayırırsan. Vsyo. Qayda budur. Yəni F budursa, bu da olur F. Eyni ipdir. Eyni ipdə gərilmə eyni olur. F. Görsən eyni ipdir. Bu da oldu F. Aydındır. Deməli bunu neyinirsən? Blokun ortasında bir dənə xətt çəkirsən. Baba bu blokun ortasında yuxarı çəkən ip aşağı çəkən ipə bərabərdir. Baba yuxarı 2 dənə F çəkir. Deməli aşağı da 2 F çəkməlidir. Olacaq 2 F. Aha. İndi həmin o qüvvəni proyeksiyalara ayırırsan. Deməli bu olacaq F-in kosinus 53. Kosinus 53 0.6-dır. Bu olacaq F var 0.6. Bu olacaq. Deməli F-in sinusu olacaq F var 0.8. Aha. İndi nə edəcək? İndi bizdən soruşur ki F-i tapın. Düzdür? Onda nə olacaq? Yuxarı çəkən aşağı çəkənə bərabərdir. Yuxarı çəkən hansılardır? Yəni F plus 2F plus 0.8F bərabərdir 380-ə. Deməli 3.8F bərabərdir 380-ə. Buradan F-i tapacağım 100 Newton. İndi deyirsiniz ki, müəllim, bəs bu F var 0.6 nə vaxt bizə lazım olacaq? Bizə o vaxt lazım olur ki, tutaq ki, bu blok divara bağlansa, məsələn, divara bağlansa, düzdür? Misal üçün, bizə desə ki, buradakı ipin gərilməsini tap, məsələn. Onda buradakı ipin gərilməsini tapanda nə edəcəm? T bərabər sola çəkən, sağa çəkənə bərabərdir. F var 0.6, burada olacaq 100 var 0.6, bu deyiləcək 60 Newton. Diqqətinizə görə sağ olun.